Sizin namizəd olduğunuz 80 saylı seçki dairəsində Mərkəzi Seçki Komissiyasının qeyd etdiyi qərara əsasən seçkinin nəticələri ləğv olunub. Buna bağlı fikirləriniz var, Tomasa? Bu bizim üçün açığı gözlənilən idi. Gözləyirdik, çünki o 80 saylı dairəyə 49 məntəqə daxildir və bu məntəqələrin hər birində seçki ilə bağlı ciddi qanun pozuntularını video faktlar əsasında biz eyni zamanda aktlarla, aktlaşdırmış müşahidə Mərkəz Seçki Komissiyasına biz təqdim eləmişdik. Mən bunu seçkilər bitəndən sonra da mən Facebook profilimdə də yazmışdım ki, biz sivil qaydada öz mübarizəmizi sona kimi davam edəcəyik. Bizi təbii ki, həvəsdən, ruhdan salmaq istəyənlər də çox olurdu ki, Mərkəz Seçki Komissiyası bu şikayətlərə baxmayacaq, əhəmiyyət verməyəcək. Amma biz yenə də inamımızı itirmirdik. Ən çox da inam ona görə itmirdik ki, o ərazilərdə keçmiş millət vəkili Çingiz Qaynazadəyə qarşı cəmaatın narazılığı artıq bütün ölkəyə məlum idi. Çünki seçki dövründə görüşlər vaxtı bu adamların açıq şəkildə narazılığını bildirən videolar yayılmışdı sosial şəbəkələrdə. Və fikirləşirdim ki, bu boyda narazılığın qarşısında yəni susqunluq olmayacaq. Ona görə də ümid idim ki, hətta o statusunu oxusaydınız, bilərdiniz ki, ümidimi üzməmişəm. Yenə də, yəni mənim üçün seçki bitməyib, mübarizəmiz davam edir və bu da bunun nəticəsidir ki, bu Mərkəz Seçki Komissiyası tərəfindən o bizim seçki qanunlarını pozan faktlar nəzərə alındı, nəticələr ləğv olundu. Çingiz Qənzadə seçicilərlə görüşlərdən qovulurdu. Bununla bağlı sosial şəbəkədə bir xeyli məlumatlar paylaşıldı. Sizcə qovulmasının səbəbi nə idi? Birisi necə idi? O hətta bir mən bununla da bağlı bir status yazmışdım ki, Çingiz Qənzadə görüşə gedəndə seçicilərlə 10 dəqiqə gecikmişdi. O qayıdır ki, 10 dəqiqə gecikdiyinə görə üzr istəyib seçicilərdən. Seçicilərdən də biri qayıdır ki, 10 ildə gəlmədiyinə görə üzr istəmişsin. 10 dəqiqə gecikdiyinə görə üzr istəyirsən. Təbii ki, o inişli və beyləqan cəmaatı millət vəkilindən çox şey istəmirlər. Onların sadəcə yanında olmaq, onlarla mülkiyyətdə olmaq onlar üçün kifayət olur. Çünki o insanlarla mən görüşdə gördüm də, insanlar millət vəkilinin əslində hansı missiyasını daşıdığını, onun vəzifəsinin nədən ibarət olduğunu da bilirlər. Gözləmirlər millət vəkili gəlsin, mənə pul versin, mənə ev tiksin, mənə məktəb tiksin, yol düzəlsin. Xeyr. Çünki əgər bu düşüncədə olan adamlar var idisə belə, biz bu fikri onlarda yəni dağıtdıqca millət vəkili sizin qanunverici orqanda, parlamentdə qanunverici təşəbbüsünün çıxış edən bir missiyanı daşıyan bir adamdır. O gəlib sizə əgər öz cibinin pulu ilə yollar çəkirsə, sizə məktəb tikirsə, demək o millət vəkili deyil, o biznesmendir. Və elə o pullar da sizin öz haqlarınızdır ki, onu bilavasitə sizin özünüzə cüzi bir şəkildə qaytarır. Və bütün bu təbliğat təşviqat kampaniyası dövründə biz insanlarda ən çox maarifləndirici işlər aparırdıq. Özünüz bilirsiniz ki, mən həm də jurnalistəm, yazıçıyam, romanlarım çap olunur. Mən təkcə siyasətçi kimi o insanlarla danışmırdım. Eyni zamanda yəni qələm adamı, bir əxlaq adamı kimi onlarla danışırdım ki, mütləq seçkidə iştirak edin, qoyun, imkan verməyin bülletenləriniz məntəqələrdə boş qalsın, o bülletenlərin hesabına sizin yəni səsinizdir, vətəndaşlıq hissi nədir, onlara mən onu təbliğ edirdim. İnsanlar bir xeyli, yəni insanların o təbliğat təşkilat kampaniyası dövründə bir xeyli biz işlər. Amma mən onlara söz vermişdim ki, prezidentimiz qətiyyətli bir mövqeyi var ortada, o bir seçki əvvəlki seçkilərdən olmayacaq. Bütün əmin eləmişdim ki, sizin seçkiyə inam ümidsiz olmayın. Bu seçki yəni demokratik keçəcək, şəffaf keçəcək. Bu şəkildə olmağa doğrudan məsələn mən özüm utanırdım ki, və bu adamlara mən əmin eləmişdim ki, bu seçki əvvəlki seçkilərdən olmayacaq. İndi mən onlara nə deyim, necə deyim, əvvəlkilərdən də biabırçı bir şəkildə oldu. Amma çox şükürlər olsun ki, Mərkəzi Seçki Komissiyası tərəfindən bu yəni, dairə ləğv olundu. Mənim istəyim, arzum bircə nədir? Məsələn, mən bundan sonra dairədə keçiriləcək seçkidə hər hansı bir qanun pozuntusu olacaqsa, onu da ciddi müşahidəçilərimiz tərəfindən hamısı çəkilib video faktlar əsasından ortalığa çıxardı. Mənim istəyim seçkinin azad, demokratik və şəffaf keçirilməsi. Növbəti seçkinin demokratik şəraitdə saxtalaşdırılmadan keçiriləcəyinə ümidiniz varmı? Siz yenə deyirəm, əlbəttə ümidim var. Ümidim var. Ümumiyyətlə,
mənim fikrimdə Azərbaycan cəmiyyətində məsələn insanları maarifləndirmək baxımından, təhsil baxımından yəni çox ciddi problemlər var. Məsələn insanlar demokratik seçki keçirilir. İnsanlar hətta kimi seçəcəyini də özləri bilmirlər. İnsanlara gətirirlər pul pa. Mən fikirləşirəm ki, tutaq ki, ölkədə demokratik bir seçki keçirilir. Xaricə düşmən olan xarici dövlətlərin, daxilə agentlərin hərəsinə 5 milyon pul verdi ki, apar ver cəmaata, sənə səs versin. Bu o demək ki, gedib o parlamentdə təmsil oluna bilər? Yox. Yəni, mən bu məsələlərdə nəzarətin, o insanların səs verdiyi adamın şəxsiyyətini, kimliyinin, yəni dövlət tərəfindən buna nəzarət olunmasının tərəfdarıyam. Qaç ki, bir azad demokratik seçki keçirdim, hansısa bir meyxanaçımız getdi oradan, namizətli irəli sürdü. Hər kənddə bir qafiyə açılacaq, cəmaat da gəlib ona səs verəcək. O deməkdir ki, bu meyxanası gəlib parlamentdə bu insanların haqlarını, hüquqlarını qoruya bilər, təmsil edə bilər. Yox. Sadəcə olaraq, yəni o şəxsiyyəti məlum olan, həqiqətə münasibəti bəlli olan, vicdanlı insanlar, demokratik seçkidə iştirak edib, yəni həqiqi bir seçkidə qələbə qazanırsa, buna yəni mane olunmamalıdır heç bir şəkildə. Mən bunu tərəfdarıyam. Mən də ki, özünüz bilirsiniz, indi az-çox cəmiyyətdə tanınıram. Gücüm çatdığı qədər, bacardığım qədər həqiqəti olanları yazan bir adamam, deyən bir adamam və bunu dilə gətirməkdən də çəkinməyən bir adamam. Fikirləşirəm ki, millət vəkili kimi mənim bu insanları parlamentə təmsil eləməyim, etmək qüdrətinə malikəm.